Salam və dua ilə hər birinizi xoş gördük, əziz tamaşaçılarımız. Din və cəmiyyət verilişində bugün biz məhərrəmlik ayı ilə bağlı söhbət aparacağıq. Biz bilirik ki, artıq iyul ayının 30-undan itibarən məhərrəmlik ayı başlayır. Elə bu mövzu ətrafında bir neçə suallarla verilişimizin qonağı, Naxçıvan Muxtar Respublikası Dini Qurumlarda İş üzrə Dövlət Agentliyinin direktoru İlahiyyatçı Vüqar Babayevə müraciət edəcəyik. Vüqar, mən verilişimizə xoş gəlmişsiniz. Xoş gəldiniz. Söhbət aydın oldu ki, məhərrəmlik ayı ilə bağlı olacaqdır. Hər bir mövzunun bir tarixçəsi olur. İlk əvvəl tarixçəsindən başlayaq. Məhərrəmlik ayının tarixçəsi nədən ibarətdir? Aybəniz xanım, Quran-Kərimin Tövbə surəsində Allah Təala bildirir ki, Allah Təala yer üzərini yaratdığı andan etibarən ayların sayı 12-dir. Ki, bunların 4-ü haram aydır. Və məhz bu haram ayların birincisi, eyni zamanda Hicri təqvimin ilk ayı olan Məhərrəm ayı, göründüyü kimi Həzrəti Adəm əleyhissalamdan etibarən haram olan aylardan sayılıb və ilin ilk ayı olaraq müəyyənləşirdi. Və Peyğəmbərimiz əleyhissalam Məkkədən Mədiniyə hicrət etdikdən sonra Hicri təqvimin başlanğıcı etibarı olaraq, yəni o tarix götürüldükdə bu miladi 622-ci ilə təsadüf edir. Məhərrəm ayı ilk ayı olaraq yenə də qəbul olunmuşdur. İslamiyyətdən öncə, yəni tarixçəsindən söz etməyimi istədiniz. İslamiyyətdən öncə cahiliyyə dövrü dediyimiz dövrdə də, yəni ərəblərin hər hansı bir dinə o ərəb yarımadasından inanmadığı dövrdə də Məhərrəm ayını Şəhrul Haram, Səfərul Əvvəl, yəni səfər ayının əvvəli olaraq adlandırıblar. Ərəblərdə bilirsiniz ki, Məhərrəm ayından sonra səfər ayı gəlir. Və çoxu zaman, yəni bugünkü gündə də hətta Məhərrəm ayına Səfərul Əvvəl, yəni səfər ayının birincisi olaraq da deyirlər. Eyni zamanda Məhərrəmul Haram, yəni haram olan Məhərrəm ayı mənasına da gəlir. Quran-Kərimdə Məhərrəm ayı adı keçməsə də, amma haram olan aylardan, yəni 4 dənə olan haram aylardan söz edilir. Və burada sənə hər hansı bir hücum istisna olmaq şərti ilə, hər hansı bir müharibənin, münaqişənin olmadığı bir ay olaraq keçir. Hətta bəzən Ərəb yarımadasında bu aya natiq ayı olaraq da keçir deyirdilər. Bu, fərqli bir mənalara gəlir natiq sözü. O zaman Ərəb yarımadasında şeir sənəti çox geniş inkişaf eləmişdi. Və adətən şeir yarışmaları, poeziya, belə deyək ki, gecələri məhz Məhərrəm ayında keçirilirlər. Məhərrəm ayının haram və yaxud da Səfərul Əvvəl, səfər ayının ilki olması da bu aylarda hətta o karvanları soyan quldurların belə bu haram aya diqqət elədikləri, o karvanları soymadıqları tarixi mənbələrdə öz əksini tapır. Onun üçün insanlar bu Səfərul Əvvəl və Səfərul Axır, yəni səfər ayında hər iki ayda rahat bir şəkildə ticarətlə məşğul olardılar. Qonşu şəhərlərə və yaxud da qəbilələrə rahat bir şəkildə öz ailəsi ilə, uşağı ilə və yaxud da malı ilə, mülkü ilə səfər edə bilirdilər ki, yəni hər kəs buradakı bu qanuna, yəni bu ayın haram ayı olmasına diqqət göstərirdi. Peyğəmbərimiz əleyhissalamın hədis şəriflərində də bildirir ki, Şəhrullah, yəni Allahın adı ayı olaraq keçir, düz Allahın ayı və günü olmasa da Peyğəmbərimiz sallallahu Məhərrəm ayına Allahın ayı olaraq, ilahi bolluğun, bərəkətin olduğu bir ay olaraq hədis şəriflərində bildirib və Ramazan ayı istisna ondan sonra oruç tutmanın ən fəzilətli ay olduğunu bildirirdi. Və bunu da qeyd edeyim ki, Məhərrəm ayında cahiliyyə dövründə, yəni İslamiyyətdən öncə də ərəblərin Məhərrəm ayının 9-u, 10-u və 11-i və bəzilərinin hətta 13-cü günü oruç tutduğu da bildirir. Hətta Peyğəmbərimiz sallallahu da peyğəmbərliyindən öncə də bunlara diqqət elədiyi mənbələrdə bildirilir. Və az öncə qeyd etdiyim kimi, Həzrəti Adəm əleyhissalamdan etibarən Məhərrəm ayı bütün dinlərdə və bütün peyğəmbərlərdə son dərəcə müqəddəs bir ay olaraq keçir. Nə üçün? Fəcr surəsində 10 gecəyə and içərək bir ayə var. Bu ayda, yəni Məhərrəm ayında Allah Təala fərqli peyğəmbərlərə, 10 peyğəmbərinə fərqli bir mükafatlar vermişdir. Belə ki, bunu sadalasaq, Həzrət Adəm əleyhissalamın cənnətdən qovularaq yer üzərindən göndərilib, uzun bir müddət yer üzərində yaşadıqdan sonra tövbələrinin, yəni Allah Təaladan tövbə elirdi hər gün, məhz tövbəsinin Məhərrəm ayının 10-cu günü, yəni Aşura günü qəbul olunduğu bildirilir. Həzrət Nuh əleyhissalamın gəmisinin məhz Aşura günü
torpağa dayandığı bildirilir. Həzrəti İsa əleyhissalamın aşra günü anadan olduğunu, sonra aşra günü yenidən Allahın dərgahına çıxdığı bildirilir. Həzrəti Yusifin aşra günü quyudan çıxardığı, atasının gözlərinin aşra günü açıldığını, Həzrəti Davudun tövbələrinin qəbul olunduğunu, Həzrəti Musanın öz qövmünü indiki qırmızı dənizə yararaq Fironun əlindən məhz indiki Səudiyyə Ərəbistan yarımadasına keçirdiyi, aşra gününə təsadüf etdiyi Peyğəmbərimizin hədisi şərəflərində bəllidir. Onun üçün də Məhərrəm ayı, nəinki İslam dinində, bütün dinlərdə, yəni səmavi dinlərdə son dərəcə müqəddəs bir ay olubdur. Belə ki, Peyğəmbərimiz s.ə.v. Məkkədən Mədiniyə hicrət elədiyi zaman aşura günündə buna bir aşura yeməyi gətirirlər Peyğəmbərimiz s.ə.v. Soruşur ki, bu nədir? Deyir, bəs bugün yahudilər bayram edirlər. Soruşur ki, bu nəyin bayramıdır? Deyir ki, Həzrəti Musa əleyhissalam bugün Fironun əlindən dənizi yararaq keçibdir və Peyğəmbərimiz də məhz aşura gününü yenə bayram olmasını tövsiyə eləyib. Düzdür, bunu bəzən qarışdırır ki, biz indiki, məhz bilirik ki, İslam dinində də Həzrəti Hüseyin əleyhissalamın şəhadətinə təsirlər olsun ki, yəni düşən bir gündür aşura günü. Güya ki, bunu başqa dinlər bayram olaraq qeyd edir, amma bu məsələyə hər hansı bir aidiyyəti yoxdur. Çünki qeyd elədiyim ki, Həzrəti Adəm əleyhissalamdan etibarən bütün dinlərdə müqəddəs olan bir gün məhz aşura günü Məhərrəm ayına təsadüf edibdir. Yəni, bu ayın eyni zamanda həm haram ay olması, yəni müharibələrin, intiqaların, qəbilə savaşlarının nəinki, şəxslər arasındakı qan davalarının belə bu ayda dayandığı, davam eləmədiyi, hətta Ərəb yarımadasında toy şənliklərinin, yenidirin poeziya gecələrinin keçirdikləri bu ayda eyni zamanda da aşra gününün də üst-üstə gəlməsi, yəni 10 peyğəmbərə fərqli bir mükafatın verilməsi bu ayın son dərəcə önəmli bir ay olduğuna dəlalət edir. Bəs mahiyyəti nədən ibarətdir? Mahiyyəti bundan ibarətdir ki, yenidirin, bu 10 günü saydım. Çünki onun özünün son dərəcə bir önəmi vardır. Peyğəmbərimizin Allahın ayı olaraq dediyi bir ay olaraqdır və oruç tutulmasının Məhərrəm ayının 9-10-cu günləri xüsusilə də bu iki günü və xüsusilə də aşura gününün oruç tutulmasının daha savab olacağı bir gündən söhbət edirik və Hicri təqvimin ilk ayı olaraq. Mahiyyəti son dərəcə genişdir. Yəni, Quran-ı Kərimdə yenidirəm, adı çəkilməsə də, haram olan aylardan, yəni bu aylarda insanın özünə zülm etməməsinin, qan tökməməsinin, günah işləməməsinin, daha çox savab işlər görməsinin tövsiyə olunduğu bir aydan söhbət edirik. Görürsünüz, deyirik ki, Peyğəmbərimiz s.ə.v. buyurub ki, ilahi bolluq, mərhəmətin, ruzilərin artdığı bir ayda yəni aya təsadüf edirik ki, bunu da qeyd edeyim ki, bu il Məhərrəm ayı 30 iyul tarixinə təsadüf edir. Qafqaz Müsəlmanları İdarəsinin artıq bu barədə bir açıqlaması var. Mən də fürsətdən istifadə edərək tamaşaçılarımıza bunu bir daha çatdırmaq istəyirəm ki, 30 iyul artıq Məhərrəm ayının birinci gününə təsadüf edir. Avqust ayının 8-ci isə Aşura gününə təsadüf edir. Və bizim üzərimizə düşən nədir? Məhərrəm ayının o haram ay olduğunu diqqətə alaraq, bu ayda daha çox savab işlər görülməsi, daha çox xeyrxah əməllər edilməsi tövsiyə olunan bir ayda. Yəni, haram ay demək, məsələ, şənlik eləmək və yaxud da toy məclisi qurmaq, bu tamamilə yad olan bir şeydir. Yalnız. Rəcəb ayda haram olan aylardan biridir. Yəni, görsünüz, hansı bir toy şənliyi, başqa şeylər həyata keçirilir. Bunun dinimizdə bu aya görə hər hansı bir önəmi yoxdur. Yəni, birincisi, bunu qeyd edeyim ki, İslam dinində hər hansı bir ayda toy edilməsi bu aylarda haram ayda deyiləsi bir məsələ yoxdur. Bu, belə deyək ki, Həzrət Hüseyin əleyhissalamın, Peyğəmbərimizin nəvəsinin şəhadətə çatması Məhərrəm ayına təsadüf elədiyi üçün insanların ona olan sevgisi və hörmətindən dolayı bir toy şənliyi eləmir. Bu ayrı bir məsələdir, amma bu demək deyil ki, bütün İslam dünyası buna riayət edir. Xeyr, belə götürsək, dünya müsəlmanlarının sadəcə 3-4%-ni Cəfəri mənsəbi təşkil edir. Yəni, əhlişiyə dediyimiz çox az bir qismi, 5% desək bilə, 10% desək bilə, amma geriyə qalan 90% digər ənnəvi mənsəblərdən olan və yaxud da qeyri-ənnəvi mənsəblərdən olan müsəlmanların bu aylarda toy şənliyi və yaxud da başqa bir tədbirlər keçirdiyi aşikardır. Onlar da məsələn ona dəlalət edirlər ki, Peyğəmbərimiz s.ə.v-in də dövründə bir çox şənliklər, tədbirlər keçirilib, ondan dövrdə də olubdur, Həzrəti İbrahim əleyhissalamın da dövründə olubdur. Yəni, bunlar da riayət edir və
inandırımsız ki, çoğu müsəlman ölkələrində Məhrəm ayının o ilahi belə o bolluq bərəkətinə görə əksər toy şənliklərini məhz gətirib Məhrəm ayına təsadüf eləyirlər, salırlar. Bu heç də bunların Peyğəmbərimizin nəvəsi Həzrət Hüseyin əleyhissəlamla qarşı aqressiv bir münasibətdə olması və yaxud da bunu qəbul eləməməsi yox, bu tamamilə absurd bir fikirdir. Dəlalət etmir. Dəlalət etmir. Bütün ümumi dünya əhli beytin kimdən ibarət olduğunu, bunlara hörmət qoyulduğunu, Allah Tağalanın onları paş və təmiz qıldığını bilir. Sadəcə, yenə deyirəm, bu təziyyə mərasimi bir tək Cəfəri məhzəbində saxlanılır. Yəni, əsrlərdən gələn bir adətənində bir deyək ki, halını alıbdır və buna riayət olunur. Lakin bu, o mənəyə gəlmir ki, bəzən olur ki, əsasən gəlib sual verirlər ki, bəs elə gətirdi ki, yas mərasiminiz oldu, nə bilin, nə oldu? Toy məhz Məhərrəm ayının birinci gününə və yaxud da məcburuq da artıq xəstəmiz var, dünyasını dəyişəcək, bu heç iki aya sağ çıxmaz. İstəyirik ki, ta ki, bu ana və yaxud da ata övladın toyunu görsün və son dərəcə qorxuruq, narahatıq ki, Məhərrəmin birinci və yaxud da ikinci gününə gəlib düşür. Bu toy olarsa, sonra bu ailə dağıla bilər və yaxud da, nə bilim, başqa fəsadlar törədə bilər. Xeyr, tamamilə yanlış bir xurafi bir fikirdir. Yenə deyirəm, bunun heç bir dini cəhətdən bir məntiqi əsası yoxdur və bundan da yəni hər hansı bir narahatçılıq keçirməyə gərək yoxdur. Sadəcə, yenə deyirəm, bizdəki olan illərə dayanan o hörmət əlamətinə görə biz bunları etmirik. Amma yenə deyirəm, bu təkcə Məhərrəm ayının bununla yekunlaşması anlamına gəlmir. Yenə də qeyd etdiyim kimi, çalışmaq lazımdır ki, bununla yanaşı, yəni İmam Hüseyin əleyhissalama o qoyulan hörmətlə də yanaşı. Allah Talanın haram etdiyi aya da bir hörmət, başqa yönlərdə də hörmət qoyulması mütləq şəkildə lazımdır ki, insanın özünə zülm etməməsi, başqasına bir zülm etməməsi, pislik etməməsi, daha çox xeyirxalq işlər görməsi. Yəni, bir də bu tərəfdən məsələyə yanaşmaq lazımdır. Yəni, bunlara xüsusilə diqqət eləməyimiz lazımdır. Yəni, budur bu ayın mahiyyəti. Vüqar müəllim, qeyd elədiniz ki, avqust ayının 8-i Aşura günüdür. Hamıya da yaxşı məlumdur ki, Məhərrəm ayının 10-cu günü həmişə Aşura günü olur. Bu günün fəzilətlərindən söhbət açaq. Təəssüflər olsun ki, Məhərrəm ayının 10-cu günü, Aşura günü İslam aləmində digər dinlərdən fərqli olaraq Peyğəmbərlərə verilən hər hansı bir mükafat deyil də, Peyğəmbərimiz əleyhissalamın nəvəsi Həzrəti Hüseyn əleyhissalam, Həzrəti Əli əleyhissalamın oğlu Həzrəti Hüseyn əleyhissalamın Yezidin ordusu tərəfindən şəhadətə çatdırılması anına təsadüf eləyibdir. Təbii ki, bu demək deyil ki, biz bu günü bir yas mərasiminə çevirməliyik. Bu gün İmam Hüseyn əleyhissalamın həyat yoluna baxsaq, həyat mübarizəsinə baxsaq, İmam Hüseyn inqilabını deyirik ki, bunun inqilabı mahiyyətinə baxsaq, imamın atdığı bir hər addımda böyük bir hikmət olubdur. Şəhadəti ilə, yəni cənnət şəhidlərindən əfəndisi vəzifəsindən yüksəlməklə hardasa yer üzərindən silinmək üzrə olan bir dinimizə düzdür. Yəni, Allah Tala Quran-ı Kərimdə bildirir ki, biz bunu qiyamətə qədər qoruyacaq. Məsələ bu deyildir. Yəni, bəlkə də bu hadisə olmasaydı, yenə də İslam dini olacaq. Amma məsələ bu deyil. Bir anda elə ki, qəflət yuxusunda olan bir müsəlman aləmini bir anda yuxudan oyatdı. Ki, din hardasa, belə deyək ki, artıq yer üzərindən silinmək üzrədir. Məqsədli şəkildə bu artıq bir təzyiqə məruz qalıbdır. Yezid kimlər, Muaviyyə kimlər və yaxud da bunun ətrafında olanlar artıq bu dini bir oyuncağa çevrilibdir və din əldən gedir. Bunun üçün mübarizəni kim apardı? Həzrət Hüseyin əleyhissalam. Nə dedi? Dedi ki, bu ailəlikcə bizim üzərimizə Allah Təala tərəfindən qoyulan bir işdir. Mənim vəzifəmdir ki, bunu edəm. Bu mənim işimdir. Kim istəyər mənlə bərabər bu yola çıxar, kim istəyər çıxmaz. Və etdiyi o inqilabla, etdiyi hərəkətlə, şəhadəti ilə bütün Ərəb yarımadasına deyil, bütün İslam aləminə, bütün dünyaya bir dərs verdi. Və bir şeylə bir Roma papasına bir çıxışına mən bir baxdım. Açıq şəkildə etiraf etdi ki, biz İmam Hüseyin inqilabından necə deyirlər, nümunələr götürərək, yəni onu incəliyib, oradan bir araşdırma apararaq Avropada inqilablar etdik. Mən nə qədər də müsbət nəticələrə əldə etdik. Təəssüflər olsun ki, biz zamanında İmam Hüseyin əleyhissalamın inqilabını doğru düzgün şəkildə, yəni bu mahiyyəti tam olaraq araşdırmamış, daha doğrusu, tam tərsindən xurafi yönlərinə daha çox meyil etmişik. Olsun bugün ictimai qınağa səbəb olacaq etdiyimiz hərəkətlər, baş yarılması, zincir vurulması, küçələrdə belə deyək ki, sinə vurmaqla şaxşey dediyimiz yürüşlərin keçirilməsi nə bu günün mahiyyətinə uyğundur, nə ayın mahiyyətinə uyğundur, nə İmam Hüseyin əleyhissalamın
həyat yoluna, mübarizəsinə qoyulan hörmətə uyğundur. Bu, tamamilə bir-biri ilə bağdaşmayan bir hərəkətlərdir. Və yenə də deyirəm, məqsəd nədir? Xurafi hərəkətlər işin əsl mahiyyətini, məqsədini unutdurub bir kənarda qoymaq və belə deyək ki, insanları xurafi yönə yönləndirməkdir. İmam Hüseyn əleyhissalam şəhidi zirvəsinə çatmaqla özündən sonra gələn müsəlman ümmətinə bir yol açdı. Bir məktəb qoydu, bir dərs verməyə çalışdı ki, bu şey sizin haqqınızdırsa, əgər bu şey sizin əlinizdən alınıbsa, yəni Quran-Kərimdə də deyir ki, sizi qovub çıxartdıqları yerdən siz də bunu qovun. Bugün torpaqlarımız erməni təcavüzünə məruz qalıb 20% işğal olunmuşdur. Nə etməliydik? Onları bu torpaqdan qovmalıydı. Təbii ki, bunun üçün də bir müharibə lazım idi. Döyüşdük, hər kəs mərdə-mərdayına döyüşdük 44 günlük bir qısa bir müddətdə biz illər boyu itirilən torpaqları 44 gündə aldıq. 3000 nəfər şəhid verdik. Ondan öncəki birinci Qarabağ müharibəsində də bir şəhid vermişdik. Yəni, bu iş şəhid verilməklə, qan tökülməklə alınmalıydı. Başqa bir yolu yox idi. Çünki digər ölkələrin dəstəyi və yaxud da onlara olunan, bizim ölkəyə olunan təziklər imkan vermirdi ki, bu danışıqlar sülh yolundan olsun. Nə deyirdi Quran-Kərimdə? Bizi çıxarmışdılar. Biz də mübarizə aparıb bunu buradan çıxardıq. İmam Hüseyn əleyhissalamın haqq yolunda da bu var idi. Nə deyirdi? Hakimiyyətə uyğun olmayan adamlar, İslamın yer üzərindən silmək olan, etmək olan insanlar hakimiyyət başındadır. İnsanların haqqı əlindən alıb. Bəzən görsən, qarışdırırıq biz bunu ki, İmam Hüseyn əleyhissalamın davası hakimiyyət davası mıydı? Xeyr. Ya, buna hakimiyyət lazım deyildi. Mədinə şəhərində oturmuşdu və yaxud da Məkkədə otursaydı, Yezid onu nəsə eləyə bilməzdi. Nə deyirdi? Bu iş bizim ailə vəzifəmizdir. Yəni, babam Peyğəmbərimizin üzərinə bu iş qoyulub. Ondan sonra mənim atamın, yəni biz əhl-i beyt olaraq, mənim qardaşımın və mənim bir öhdəlikdir. Yəni, Allah tala bunu bizim soya öhdəlik olaraq verib. Mən bu işi etməliyəm. Yəni, belə deyirsə ki, baxın, əgər mən həmşə deymişəm ki, tutaq ki, belə düşünsəkdir ki, Yezid heç imamdan işi olmasaydı və ya da qətiyyən o tərəfə geçməsəydi, heç ondan beyət istəməsəydi, və yaxud da heç ondan qətiyyən işi olmasaydı. Görəsən, İmam Hüseyin əleyhissalam inqilab eləyəcəkdi, təbii ki. Çünki əmr-i bəmaruf, nəhiyyə əzmənkür dediyimiz, yəni pisliyin yer üzərindən silinməsi onların ailəcə üzərinə qoyulan bir vəzifə idi. Onun üçün İmam Hüseyin mütləq şəkildə inqilab eləyəcəkdi. Ha beyyət olmasaydı, ha küfəllərin ona qarşı onu çağırıb dəvət edib ki, gəl burada sənin ətrafında birləşib Yezdi hakimiyyətdən salaq deyiləsi bir dəvəti olmasaydı da, yenə də İmam Hüseyin inqilab eləyib öz məqsədinə, öz nailiyyət məqamına çatmalıydı ki, çatdı da. Bəli, 70 nəfərindən minlərlə insanın önündə durdu və nə izah eləməyə çalışdı? Ola bilsin ki, düşmən səndən qat-qat artıq ola bilər. O gün, Aşura günündə, belə deyək ki, Kərbala İmam Hüseyin üçün belə düşünür ki, vətəninin bir sərhəd xətti idi, bir səngəri idi ora. Geri də çəkilə bilərdi, təslim olub Yezdin yanına qədər gedirdi, bəlkə də öldürməyəcəkdi, sağ qalacaqdı. Amma nəyi sonraki ümumiyyətinə çatdırdı? Bura sənin vətənin sərhəd xəttidir. Düşmən səndən qat-qat çox ola bilər. Uyub qaça bilmərsən, ona təslim ola bilmərsən. Çünki sənindir və sənin əlindən bu alıbsa, onu gedib almaq məzuriyyətindən, canından keçsən də belə bu sənindir. Bəli, bugün bunlar aşılanması lazımdır ki, İmam Hüseyin əleyhissalamın inqilabındakı olan vətən sevgisi, torpağa bağlılıq, haqqa mübarizə aparmaq, haqsıza haqqını tələb eləmək. Bugün bunlar təbliğ olunmaqdan, əsrlər boyu məqsədli şəkildə nə təbliğ olunub, Aybəniz xanım? Xurafat. Xurafat, düzdür. Yəni, İmam Hüseyin əleyhissalamın əsas elə ana işini xəttədə ondan ibarət işi vətən sevgisi. Təbii ki, burada məsələn... Torpaq məhəbbəti, torpaq sevgisi, el məhəbbəti idi onu. Yəni, o zirveyi aparan, onu şəhid edən, öz torpağını qoruyan. Yəni, inqilabı hərəkatın mahiyyəti bunun əsas ana xəttə bundan ibarət idi. Yəni, bu gündə onların davamçıları olar, xüsusilə qeyd etdiyiniz ki, bu gün bizim 3000-nə yaxın şəhidimiz vardı. Yəni, onlar da, bax, vətən sevgisi, vətən məhəbbəti, torpaq təəssübü onları bu yolu apardı. Yəni, canlarından keçdilər yalnız torpağının bir qarışını almaq üçün. Həqiqətən də bugün biz şəhidlərimizin qarşısında həmişə baş əyirik, onlara Allah Taaladan rəhmət diləyirik, qazilərimizə şəfa diləyirik. Bir də, Vüqar müəllim, bunu soruşmaq istəyərdik ki, düzü, söhbət əsnasında bir neçə məqamlara toxundunuz. Nələri etmək olar, nələri etməmək olar? Aşura günündə nə edək, belə deyək də. Və yaxud da ümumi məhərrəmlik ayında nə etmək, nə etməmək olar? Nə edə bilərik? Bu, çox sual ünvanlanır.
bəzən fərqli yöndə də suallar ünvanlanır. Bunu qeyd edeyim ki, Məhərrəm ayında, yəni Aşura günündə İmam Hüseynin o inqilabına, o təziyyəsinə hürmət olaraq buna layiqli bir şəkildə bir davranış nümunası sərgiləmək lazımdır. İlk öncə qeyd edeyim ki, ictimai qınağa səbəb olacaq hərəkətlərə yol verilməməsi lazımdır. Məscidlərimizdə və yaxud da olsun kətlərdə və yaxud da qəsəbada fərq eləməz. Yəni, küçə yürüşlərin olunması, belə deyək ki, baş yar düz yoxdur bunlar uzun illərdə. Bu gün yoxdur, artıq da bununla bağlı hər hansı bir, necə deyərlər, ictimai bir nəzarət forması həyata keçirilmir. Artıq hamıda bir şür formalaşıb ki, bu cür hərəkətlər edilməsi dinə zid bir hərəkətlərdir. Az öncə dedim ki, nə deyir Allah təala Quran-ı Kərimdə? Bu aylarda özünüzə zülüm etməyin. Bədən sizə əmanət olaraq verilibdir. İnsanın özünün başının yarması, zincirlə döyməsi. Birincisi, bunların hər hansı bir günah çıxarma ilə qətiyyən əlaqəsi yoxdur. Bunu efir vasitəsi ilə deyirəm ki, insanlar etdikləri hər bir yaxşılıq və pisliyə görə onun qarşılığını ödəyəcəklər. Təbii, insan səhv eləyə bilər, günah işləyə bilər, ha bilərəkdən, ha bilməyərəkdən. Ha, bu günahın yuyulmasının, yəni etdiyin, bunun da bir yolu var. Tövbə eləmək, zəkat vermək, necə deyirlər, kimsəsizlərə əl tutmaq. Gedib də ilin 360 günü fərqli-fərqli bir işlərlə məşğul olub da gəlib o bir günündə ki, aşura günündə mən elə məhcəddə başımı yarım və yaxud da zincir vururum, özümü döyüm, Allah təala mənim bütün günahlarımı böyüncü gün sıfırlayacaqdır. Belə bir düşüncə İslam dilində yoxdur. Bəli. Necə ki, Zəlzələ surəsində deyir ki, fəmən yaməl misqalə zərratın xayra. Hər kim zərrə qədər yaxşılıq eləyirsə bunun qarşılığını. Sonra dastan nə deyir? Zərrə qədər pisliyə eləyirsə yenə bunun qarşılığını görəcəkdir. Bunu açıq bir şəkildə deyir. Yəni, nəinki aşura günü, il boyu da başı yarıb və ya da özünü döysən. Bununla hər hansı bir günah yuyulmaz. Bununla özünü imama bağlılığının nümayiş elətdirmək olmaz. Onun üçün onun həyat yolunu incələnmək lazımdır. Dərindən öyrənmək lazımdır, bilmək lazımdır. Bəli, bugünkü gündə Muxtar Respublikanın bütün məscidlərimizdə, xüsusilə Məhərrəm ayının birindən aşura gününün, hətta sonra 11-ə, 12-ə, 13-cü gününə qədər dediyimiz bu günlərdə, din xadimlərimiz tərəfindən, imamlar, imam müavinləri tərəfindən məscidlərimizdə axşamlar təziyyə mərasimləri həyata keçirilir. Quran-ı Kərimlər oxunur, İmam Hüseyn inqilabı barəsində söhbətlər aparılır. Yenə deyirəm, orada lazımı şəkildə mərsiyələr deyilir. Yəni, bunu istəyən hər bir şəxs, qadın və kişi kimliyindən asılı olmayaraq məscidlərimizdə bu təziyyə mərasimlərində iştirak eləyə bilərlər. Aşura günündə yəni, bu təziyyə mərasimləri həyata keçirilir. Yəni, tövsiyəm burasındadır ki, yəni, iştirak eləmək istəyən gedib orada bir iştirak eləyə bilər. Xeyr-xalq işlər görsünlər, kimsəsizlərə əl tutulsun. Olur, məsəl üçün, imam ehsanı dedikləri ehsan vermək istəyirlər. İmkan olan şəxslər, yəni hər hansı bir bununla bağlı bir qadağa yoxdur. Ehsan vermək istəyən təbii ki, ehsan verə bilər. Məsələn, ümumiyyəndə bir də tövsiyəmiz burasındadır ki, baxın, hal-hazırda bu dünyanı öz zənginə alan pandemiya yer kürəsindən heç də tamamilə silinib getməyibdir. Bəli. Hal-hazırda yenə də var. Ölkəmizdə, Muxtar Respublikamızda çox az sayda, haradasa yox dərəcəsində olmaması bunun olmadığı anlamına da gəlmir. Yəni, xahişim burasındadır ki, bu məsələlərə də xüsusilə diqqət etmək lazımdır. Yəni, yaşlı insanların, yəni belə deyək ki, bu insanların xüsusilə də özlərinə diqqət eləməsi lazımdır. Və bəzən təəssüflər olsun ki, məktəblərin daha çox məscidlərdə olduğunu biz bəzən görürük. Az yaşlı uşaqların, belə deyək ki, valideynlər bəzən onları nəzarətsiz şəkildə buraxır. Hal-hazırda da tətildir, bildiyimiz kimi, yəni belə deyək ki, orta məktəblər təhsil müddəti başa çatırdı. Mən xahiş edirəm ki, yəni valideynlərdən bu məsələlərə də diqqət eləsinlər. Yəni məscid hətta buluğa çatmış, yəni anlayışlı olan, yəni bugün belə deyək ki, özünü dərk edən 18 yaşından üzəri bir şəxslər üçün, yəni o təziyyə mərasimləri nəzərdə tutulan bir şeydir. Yəni, daha çox böyük insanların, özünü dərk edən insanların məscidlərimizə gəlməsi, bu təziyyələrdə iştirak etməsi məqsədə uyğun sayılır. Və yenə də deyirəm, çalışmaq lazımdır ki, ictimai qınağa səbəb ola biləcək hər hansı bir hərəkətlərə yol verməyək. Bunları görənləri mədəni surətdə başa salmaq, izah eləmək ki, bax, İmam Hüseyn inqilabının mahiyyəti nələrdən ibarətdir. Biz hər il Naxçıvan Muxtar Respublikası Qazisi yanında şura ilə birlikdə bununla bağlı İmam Hüseyn Əleyhisselamın inqilabının əsl mahiyyəti, aşura günü, Məhərrəm ayı ilə bağlı broşuralar çıxardırıq və bunlar pulsuz olaraq məscidlərimizdə paylanılır. İstənilən şəxs bizim rəsmi internet saytlarımızdan və yaxud da məscidlərimizdən bu broşuralardan götürüb pulsuz bir şəkildə
istifadə edə bilər, yararlana bilər, mariflənə bilər. Düzdür, biz bunlarla bağlı çox marifləndirici suallar aparırıq və Aşuraya qədər məhərrəmlik ayı müddətində də məscidlərimizdə hər gecə dini fəaliyyətlə məşğul olan, yəni din xadimlərimiz tərəfindən bu maarifləndirici söhbətlər aparılır. Gəlib onlar da iştirak eləsinlər, qulaq asınlar. Yenidirəm, Quran oxuya bilən Quran-ı Kərim oxusun. Çalışmaq lazımdır ki, bu ayı, yəni o aya layiq, o günə layiq. İmam Hüseyn əleyhissalama layiq. Bəli, şəhid olacaq o şəxsə layiq şəkildə. Bu ayı, o günləri yola salmaq lazımdır. Yola salmaq lazımdır. Tamaşaçılarımızdan, bütün Muxtar Respublika sakinlərimizdən bizim agentliyi, Naxçıvan Muxtar Respublikası Qazi yanında Şuranın xahişi bundan ibarətdir ki, az öncə qeyd elədiyim kimi, bu nüanslara diqqət yetirilsin. Məhzlərimizdə təziyyə mərasimlərində gəlib iştirak olsunlar, bununla bağlı söhbətlərdə iştirak eləsinlər, Quran-Kərimlər təziyyələr oxunur, bunlara yəni, gəlib bu marifləndirmə işində iştirak eləsinlər. Biz yenidirəm, çalışırıq ki, bu marifləndirmə tədbirlərini mütəmadi olaraq aparaq və əsl məqsədimiz nədir? İmam Hüseyn əleyhissalamın inqilabı mahiyyəti gənc nəsillərə doğru dürüst bir şəkildə aşılansın. Və məqsədli bir şəkildə təəssüflər olsun ki, əsrlər boyu bu inqilabın əsl mahiyyətini gizlədiblər, saxlayıblar və yaxud da başqa bir yollara yozublar. Əgər həmişə demişəm ki, bu gün də deyirəm ki, zamanında bunlara diqqət eləsəydik, düzdür, yəni biz ta əsrlər boyu imperiyalar qurub, imperiyalar yıxmışıq. Yəni, İslam dinindən öncə də bu türk dilli xalqlarda imperiyalar olub, dahi sərkərdələr olub və bu gün də ümumdünya istisna etmir ki, İslam dininin yer üzərində bu cür möhkəmlənməsi, bərqərar olunması məhz türklərə məxsusdur. Çünki hər zaman tək tanrı bir dinə mənsub olduğumuz üçün İslamı xoşluqla yəni, qəbul edərək və bunun yayılmasında rol oynamışıq. Və bugün həmişə demişəm ki, zamanında bu şeyləri doğru dürüst dərk edə bilsəydik, aşılansaydı, bugün bizim torpaqlar 86.6 yox, ən azından 860 min kvadrat kilometr ki, zamanında da olubdur. Yəni, dünyadakı iki böyük imperiya, Səfəvi və Osmanlı imperiyası məhz bizlərə məxsus olubdur. Yəni, məqsəd bunları saymağımda nədir? Bunlar doğru dürüst şəkildə aşılansın. Yəni, valideynlər, yaşlılar bunları öz gələcək nəsillərə, övladlarına, öz nəvələrinə aşılaması lazımdır. Daha bunun xurafi tərəfinin yox, bunun belə deyək ki, mərsiyə tərəfinin yox. Bunlar daha çox aşılanmalıdır. Və mən yenidirəm, son kərə xahişim burasındadır ki, çalışmaq lazımdır. Hamılıqla bu günün, bu ayın mahiyyətini dərk edərək buna layiqli bir şəkildə bu ayı başa vuruq. Mövzumuza uyğun olaraq qoyulan sualları da ətraflı cavab verdiyinizə görə mən sizə özlərin minnətdarlığımı bildirirəm. Əziz tamaşaçılarımız, Vüqar müəllimin fikirlərini istinad edib demək istəyərdim ki, gəlin hamılıqla, yəni xurafi hisslərdən uzaq olaq və İmam Hüseyn əleyhissalamın inqilabi hərəkatının mahiyyətini dərk edərək bu ayı ona uyğun, ona layiq şəkildə həyata keçirək. Elə bu minqalla mən sizinlə sağollaşıb Allah amanında deyirəm.